Heydər Əliyev Fondu Biz Birlikdə Güclüyük sosial aksiyasını davam etdirir. Fondun Regional İnkişaf İctimai Birliyinin 150 çağrı mərkəzinə edilən müraciətlərə əsasən ərzaq sovqatları hazırlanaraq müvafiq ünvanlara göndərilir. Sosial aksiya koronavirus pandemiyası ilə əlaqədar xüsusi karantin rejiminin tətbiq olunduğu dövrdə dövlətin həyata keçirdiyi tədbirlərə dəstək məqsədi daşıyır. İndiyə dək qeydə alınan müraciətlərin əksəriyyəti Azərbaycanın bölgələrindən daxil olub. Aksiyanın daha geniş miqyas əhatə etməsi üçün yaxın vaxtlarda Biz Birlikdə Güclüyük AZ portalı da istifadəyə veriləcək. Yeni platforma karantin rejimi dövründə az təminatlı və digər həssas kateqoriyalardan olan ailələrə, onlara sosial yardım göstərmək istəyən şəxsləri bir araya gətirmək, bu işdə vətəndaş həmrəyliyini genişləndirmək məqsədi ilə yaradılır.